Başlı cünglidə, şəhərin düz mərkəzində dəbdəbəli mini crossover istəyənlər üçün Hyundai Venue-nu təqdim edirik. Avtomobilin ilk tanışlıqda, ilk görüşdə çox maraqlı bir dizaynı var. Xüsusən də gözləri, ön radiator barmaqlığı tam başqa bir təəssürat yaradır. Xüsusən də qeyd etmək lazımdır ki, avtomobilin gövdəsi ilə dam hissəsi ayrı-ayrı rənglərdə olur. Yəni, əgər avtomobilin rəngi göydüsə, tavanın rəngi qara olacaq. Əgər avtomobil ağdırsa, yenə də tavan rəngi dəyişməkdədir və bu avtomobilə belə maraqlı, gənc, dinamik bir görüntü yaradır. Həm duman əleyhinə faralar, həm əsas faralar eyni vaxtda yanında çox maraqlı görüntü olur. Hal-hazırda mən onları yandırım, siz də izləyin. Dönmə işıqları çox belə maraqlı görsənir və qeyd etmək istəyirəm mühərrik barədə sizə. 1.6 litrli mühərrik 123 at gücü. Özü sadə mühərrikdir. Turbo mühərrik olmadığı üçün 92 oktanlı benzinlə çalışmaqdadır. Avtomobilin möhkəmliyini yoxlayaq. Doğrudan da avtomobilin detalları çox möhkəm hazırlanıb və xüsusi belə glansılı materiallardan hazırlanıb ki, maraq kəsb edir. Açarsız giriş və bu avtomobildə qeyd etmək istəyirəm, hatchback-lə SUV-nin arasında qalmışdır. Daha çox hatchback-dir, yoxsa SUV-dir. SUV, mini SUV. Niyə? Birincisi, clearance-inə görə, hündürlüyünə nəzərə alsaq, hatchback-lərdən daha böyüdür və hatchback-lərə nisbətən gövdəsi, yəni əsas kuzası enlidir. Bagaj hissəsinə nəzər salaq, sadə bagajdır, ehtiyat təkəri, daha sonra banqrat. Bir funksiyanı da qeyd etmək istəyirəm, bagajın ölçülərini siz böyüdüb azalda bilərsiniz. Əldən açıb bağlanır, manualdır. Arxa oturacaqlara baxaq. Biraz qabaritli adam üçün arxada çox duman ki, yer az olacaq. Fikirləşirdim, elədi ki, var. 2 plus 1, yəni 2 böyük bir uşaq əyləşə bilər. Maraqlıdır, burada tor var nəyinsə qoyulması üçün, bura onu qoymuyurlar. Boşluqdur. Hətta dirsək altı belə yoxdur. Yəni, bu minuslar, xırda minuslardır. Nəzərə alsaq ki, avtomobilin qiymətinə görə bir çox digər özəllikləri var. Bu xırdalıqları keçmək olar. Başlayaq sürməyə. Problem var. Aha. Tramplini yumuşaq keçdim. Sürətlənməsin deyim sizə. Deməli, 123 at fikirləşə bilərsiniz ki, amma bu çox azdır axı. Yəni, yox. Bu ölçüdə avtomobil üçün kifayət qədərdir. Çünki biz daha böyük avtomobillər görmüşük ki, onların mühərrikləri daha balaca olub və at gücləri daha az olub. Amma Hyundai-nin bu modeli ölçüsünə görə o qədər də böyük olmadığı üçün mənə gəlir ki, mühərriyi və atı kifayət qədərdir. Yumuşaqlığı normal. Yəni, şəhər üçün çox əla. Hətta deyərdim ki, normal da deyirəm, amma əla. Gördüyünüz kimi, sürətlənməsi əladır. Gəlin bunun dönmə manövrlarına da baxaq. Hə-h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 ə
gəlin de bax bundan sonra düş mənim avtomobilimə və belə rahatlıqla yerində dön. Avtomobil demək olar ki elə yerində dönür. Sözün açığı son vaxtlar sürdüyüm bütün avtomobillərdə və ümumiyyətlə gördüyüm bütün avtomobillərdə bu manevri görməmişdim. Bir çox insanlar avtomobil seçərkən çox şey istəyirlər. Məsəl üçün gəlirlər salonda əyləşirlər ki, bas, bunun burası belədir, bunun burası belədir, bunun burası belədir. Amma müasir dövrdə dünyadakı avtomobillərin inkişafını nəzərə alsaq və qiymətləndirilməsini nəzərə alsaq, biz bilməliyik ki, pulu nəyə veririk. Və müqayisələr var ki, fan qiymətdə olan avtomobili alana kimi 97-nin, nə bilim, fan avtomobilini alaram və ya 2000-in fan avtomobilini alaram, amma ümumiyyətlə işlənmiş avtomobil alma olar. Amma ötən əsrin yadigarlarını yeni nəsil avtomobillərini müqayisə eləməkdən mən razı deyiləm. Niyə razı deyiləm? Birincisi, ona görə ki, müasir texnologiyalar o avtomobillərdə yoxdur. İkincisi, o avtomobillər artıq ömrünün yarısından, insan ömrünün yarısından çoxunu bəlkə də yaşayıblar. 30 ilin, 40 ilin avtomobilləri var ki, bugün hal-hazırda insanlar onlara hələ də baxırlar, onları fikirləşirlər. Bəli, qiymət ola bilər. Bəzi nüanslar ola bilər ehtiyat hissələrində, amma yenə də yeni avtomobildə birincisi, yeni avtomobillərin zəmanəti, məsələn, bu avtomobildə hal-hazırda zəmanət 4 il limitsiz və ya 5 il 100 min kilometrə kimidir. Daha sonra avtomobilin təhlükəsizliyi, yəni siz o dövrün təhlükəsizlik sistemi ilə bu dövrün təhlükəsizlik sistemini müqayisə eləməyin. İkincisi, ətrafa vurduğu zərər, yəni təbiətə vurduğu zərərlərdən söhbət gedir, onun buraxdığı qazlardan söhbət gedir. Və ümumilikdə onun bütün ehtiyat hissələrinin artıq köhnəliyini və daim əliniz onun üstündə olmalıdır, həmin avtomobilin üstündə olmalıdır. Amma yeni avtomobil aldıqda rahat siz 5 il, 6 il düzgün qulluqla, yəni heç nəyə əl vurmayacaqsınız, əliniz cibinizdə rahat gəzəcəksiniz. Yəni, plüslər çoxdur yeni avtomobildə, ona görə avtomobil seçərkən yeni avtomobillərə üstünlük vermək lazımdır. Və sonda bir daha qeyd etmək istəyirəm ki, Venue Hyundai-dir və Hyundai artıq illərdir ki, həm dünyada, həm Azərbaycanda öz sözünü deyib və qiymət segmentində özünə rəqib tanımırsa, keyfiyyət segmentində də əmin ola bilərsiniz.